İspanyada bir gündə 769 nəfər koronavirustan dünyasını dəyişib. Qalanews.com saytı xəbər verir ki, İspanyada COVID-19'dan ölənlərin sayı dünənlə müqayisədə 769 nəfər artaraq 4858-ə çatıb. İspanya Səhiyyə Nazirliyi mövzu ilə bağlı açıqlama verib. Nazirlik son 24 saat ərzində daha 769 insanın koronavirus səbəbilə öldüyünü qeyd edib. Ölkədəki virusa yoluxanların ümumi sayının isə 64059-a yüksəldiyi bildirilir.